Qarabağa potensial rəqibdir və çempionluq uğrunda onların əsas rəqibidir. Onlar da istəməzlər ki, Zirənin meydanında, Zirə qəsəbəsində Qarabağ onların əsas rəqibi çempionluğunu elan etsin. Bu arada maç başlayır. Meydanın mərkəzindən Zirə futbolçuları bu görüşə başlayırlar və dərhal da top Elvin Məmmədova gəlir. Elvin Məmmədovla bağlı bir maraqlı məqam baxmayaraq komandalar risk etmirlər. Bu da anlaşılandı. Heç kim ilk dəqiqələrdən bu iki komanda, iki güclü komanda bir-birlərinə qarşı risk etməyəcəklər. Qarabağ hələ ki öz meydan özlərinə aid olan hissəsində və meydanın mərkəzində ötürmələr edir. İndi Richard Almeida görə Qarabağın bu hücumu hansı bir nəticə verəcəyimi sol cinahda. Ansiya Golli var onun qarşısında. Elvin Məmmədov iki keçmiş komanda yoldaşı bir-birinə qarşı mübarizə aparırlar. Bu dəfə də Ansiya Golliyə qarşı sərt oynanıldı. Sözsüz ki, oyun qayda pozuntusu yox idi. Amma İkinci dəfədir ki, biz Ansiya Golli'nin zədələndiyini görürük. Sağdan kənar vəziyyət yoxdur. Qarabağ təybədən çıxır. Yox, çıxmır. Oo! Gol var idi yoxsa yox? Yox idi. Hakimlər heç bir işarə göstərmirlər. Bu nə idi belə? Bu təkrar da yeni izlənməli bir məqamdır. Çünki burada belə bir qəbəli yaşandı ki, belə bir toqquşmalar oldu ki və topun müdafiəçiyə toxunmasından sonra fikir ver. İlqarın zərbəsindən sonra Əfran topa toxunur. Qalkipir Anar Razqala öz qapısına qol vuracaqdır. Fikir ver. Çox qəşəng bir qol da olacaqdır Anar. Əla bax, gördün zərbəni, fikir verdin. Və burada Taylor olmasaydı, Taylor, yenidən Taylor öz Qara Qarayevə göstərildi. Məhz elə Qara Qarayev qaydanı pozmuşdu. İki futbolçu Elvin Məmmədova qarşı mübarizə aparırdı, amma son olaraq qaydanı pozan futbolçu məhz elə Qara Qarayev oldu. Yenidən Elvin sol cinahdan. Elvin yaxalaşır cəmi edəcəsində. Daxil yollar ötürməsi dəqiq deyil. Çox güclü ötürmə idi əslində. Çox və çox. Bəlkə də o daxil olmasaydı cəmi edəcəsində ötürməni etsəydi, ünvan tapardı. Zirə futbolçuları pressing tətbiq etmirlər. Viktor İbəkoy var irəlidə. Nelson Banilya da həmçinin oradadır. Çox yüksəklik. Çox yuxarı ötürürdü əslində. Əfran İsmayev topu gözləyirdi, amma yaxşı Ansiya Golli özünü vaxtında çatdırdı və topu oyunda saxladı. Dani Quintana hazırdır. Richard Almeida topu alır. Armen Teres irəli qaçır. Dani Quintana özü vuracaq. Bəli, özü vuracaq və bura. Gol! 28-ci dəqiqə. 1-0 Dani Quintana çempionatın ikinci golünü vurur və Qarabağ hesabda 1-0 irəli çıxır. Fikir verdinizsə doktor, heç kim mane olmurdu Dani Quintana. Heç kim. Çox asan, çox sadə bir şəkildə, hətta heç bir fint tətbiq etmədən belə, heç bir öz texnikasını belə işə salmadı. Sadəcə topla irəlilədi və işlək ayağı olan sol ayağı ilə zərbə indirdi. Anar Nəzirov bu topa çata bilmədi. Anar Nəzirov 399 dəqiqədən sonra 400-cü dəqiqəyə saxladı. Biraz çatmadı. Həmin bu qolu bıraxmağa. 399 dəqiqə qol vurumuldu Anar Nəzirovun qapısına və Dani Quintana Qarabağın ən sərəs futbolçusu bu məsələdə nöqtə qoydu. 1-0 Qarabağ qonaq meydanda hesabda irəlidədir. Və çempionluğa da bir addım yaxınlaşdı Qarabağ. Bəli. Taylor Mütəllimov topu irəli göndərdi İvanoviçə. Onun qarşısında Ansiya Golli var. Fikir vermişsizsə Qarabağ bir gol vurduqdan sonra daha görəvin ixtiyarında Kemal Bayramov var ehtiyat qapçı, Rəşad Abdullayev, Təmkin Xəlilzadə, Nicat Qurbanov, Sadiq Quliyev, Luis Alberto Diaz və İlkin Muradov var. Qarabağın hücumunu izləyirik. Əfran İsmayılov cəmi edəcəsindən daxil olmur. Rinaldo top saxlayır. Rinaldo vəziyyəti itirir. Rinaldo zərbəsi Anar Nəzirov yerində. Xəsisliyə elədi sanki Rinaldo. Yanında futbolçular var idi. Topu onlara... Rəşad Sadov ki, topu itirsin, ondan uğurlasın. Uğurlan və İlqar Qurbanov sağ cinahdan Qarabağın növbəti hücumu start götürür Dani Quintana. İvanoviçi alladır və əla pas Reynaldo sağ cinahdan cəmiyyətçisine yaxınlaşır. Meydana qarşı topu ötürür Richard Almeida. Richard Almeida cəmiyyətçisində Əfran İsmayılov zərbə və qapının yanından top geçdi. Azca dəqiqəlik çatmadı Əfran İsmayılovda. Olduqca iki təhlükəli epizod yaratdı arda-arda Qarabağ. Maçın 52 və 54-cü dəqiqələrdə bir daha izləyirik. Zərbəsi biraz alınmadı. Bəlkə də topu saxlayıb zərbə indirsəydi. Çünki onun qarşısında heç kim kəsmirdi. Topu saxlayıb zərbə indirsəydi. Bəlkə daha təhlükəli alınardı. Amma sürət də təlimatlarını verir Zirənin məşqçiləri. Cad Qurbanova, Cad Qurbanova. Az sonra meydana daxil olacaq. Hüqoyun köhnə zədəsi sol budundakı ağrılar yenidən özünü bir üzə verir şəhal hazırda.
Mitchell topa yelenip Karabağ'ın nöbeti hücumu coşkun. Ronaldo pas, Ronaldo alacağı getler ve uzanadı bu gol! Gol! Mükemmel bir gol! Süper! 2-0 Karabağ maçın sonuna 17-18'de kalarken hesabı 2-0 edilir. Karabağ şampiyonluğa daha bir attım. Oldukça güzel bir gol aldı. Ana mesela çok sert bir mövkide dayanmıştı. İtiraf edeyim. Çok sert bir mövkide dayanmıştı ve Ronaldo bunu derhal gördü ve gola çevirdi. Derhal. Ustalık budur. Ustalık seviyesi belli doktor. Sen de kaydettin ki ustalık seviyesi bu. Ana mesela biraz ilerideydi. Biz golün tekrarını bir daha bakarak. Düzdür. Uzak yukarı künçten sohbet gelir burada. Ama ileri çıkmıştı ana mesela ve kapının sanki merkezinden biraz kenardaydı. Fikir ver. Davane başka bir tarafı sanki koruyordu ve burada Ronaldo bunu derhal gördü. Böyle. Hey Allah. Cemil'in açısı dahil olmayarak. Fikir ver. Gördün. Ronaldo hesap. Uzun çatırır ve topu kalkıp Ronaldo Nazirov'a ötürür. Sonra Nazirov yeniden topu sol cinaha ötürür ve hazırda Şimonaev Ziren kaptanı ilerleyir. Maç bitti. Karabağ 3. defə ardıcıl Azərbaycan çempionu adını kazanır. De facto yine tekrarlayayım. Elbette ki bütün bu meseleler 4 turdan sonra belli olacak. Ama Karabağ azarkeşleri, Karabağ futbolcuları artık sevinirler. Elbette ki buna layıklar gösterdikleri oyuna göre. Ve 3. defə ardıcıl olarak Azərbaycan çempionu adını kazanırlar. Futbolcular birbirini tebrik edir. 4 kat Azərbaycan çempionu Qarabağı CBC Sport'a faktiki hələ indidən təbrik edəyək. Çempion olmaq münasibəti ilə Azərbaycan çempionatı bununla bitmir. Hələ ki növbəti yerlər uğrunda mübarizə davam edəcək. Biz bir neçə saniyədən sonra çalışaraq Murada əlaqə saxlayaq Muradla və baxa görək kimlə söhbətləşə biləcək, kimlə həmin bu emosiyalarla həm əzgin vəziyyətdə olan, həm də sevinç vəziyyətdə olan futbolçularla və yaxud da mütəxəssislərlə söhbət edə bilsin. Çempionatda 75 xal toplayır Qarabağ 32 turdan sonra. Bu turun sonuncu maçı idi. Zirə 60 xalla deməli ikinci yerdə qalır. Kəpəz 52 xalla üçüncüdür. Qəbələ və Inter Bakınları 50 xalı var. Onlar 4-cü, 5-ci yerləri bölürlər və Azalın 45 xalı var. Nefçi bugün keçişədən sonra 40 xalla 7-ci yerdə gedir. Mənfi top fərqi ilə yeri gəlmişkən mənfi top fərqi həmçində azaldadır. Sumqayıt 30 xalla 8-ci yerdədir və Rəyə 14 xalla Xəzər Lənkəran Rəvan turnir cədvəlində sonuncu, 9-cu, 10-cu yerləri öz aralarında bölürlər. Qarabağın yaxşı top fərqi formalaşır. 32 turdan sonra müsbət 40 top fərqi var. 59 gol vurulur.